Salam, Yarıp Ün Kitabxanasının aziz anlıqıçıları. Hazırkı vaxtınla güzel olsun. Mən Patigül Nurbike müallim. Biz bugün ortaklaşmakçı boğan kitab, Keyfiyyatını ciddi kutquzuş. Biz bazı vaxtlarda keyfiyyatdan parkağa petip kalımız. Onadan asallıqca kutlup gitmemiz. Bu bizden hizmet, turmuş, ügmüşlerimizge təsir görüstüdü. Keyfiyyat ihtiyac bile münasifetlik. İhtiyaclarımız cahidi kandırılsa, keyfiyyatlarımız mu cahidi buludu. Ama biz hayatlıqda həm ihtiyaclarımızı kandırıp gitmemiz. Her qatımlıq amalsızlıqla, ayrılışla, rəd qılınışla, məğlub buluşla bizni zəxmləndirib qoydu. Bu qoya bədənimizin zəxmləngini oxşaydı. Bədənimiz zəxmləngəndə biz qanda qılış gərəkliyini bilimiz. Məsələn, qolumuzni piçaq kesib alanda onu plaster arqılıq çaplab saqaytıb alalayız. Biz zukam bub qalğan vaqtda bir qancı gün doğru yeş arqılıq zukumuzni saqaytıb alalayız. Amma keyfiyyatımız zəxmləngəndə bolsa onu qandaq bir tərəf qılışını bilənməy qalımız. Turmuşumuzda bizdə psixikilik zukam payda qılığan nurğun işlər buludu. Biz hətta bəzdə xata usul qolunub qılıb, bu kəsəlini təğimi əğirləşdirib etimiz. Qəzəb yaq açıq əxlimizni kesidigan çağlamı bulub qalıdı. Və bəzdə vaqt həmin həl qıldı, dəb keyfiyyatlarımızni qəlbimizdən çoğur qatlanırıqa kümüb qoydugan çağlamı buludu. Bəlkim, vaqt bəzi yerlərini saqay talış mümkün. Və ya ki, bəzi yerlər vaqtının ötüşü bilən yerəndab, əğirləb, bədəllərimizge kəngib gütüş mümkün. Bugün biz söz edilen kitab dəl keyfiyyat bilən münasibətlik. Bu kitab qoya bizden ailemizgi qoyub qoyulğan doğru sandıq oğuşaydı. Biz bunundan paylanıp, özümüzdeki bəzi psixikilik kəsəlliklərini saqaytıb alışımız mümkün. Abdur, turmuşumuzda bizdə psixikilik kəsəllik peyda qılığan işlərini 7 türge ayırıp düşündürüş arqılıq, qayıs işlerinden bizgi qandaq təsir körsüdüğalıqını, bulani davalaş çəriyanda qandaq usul qollanış və nimiləgi diqqət qılış lazımlığını təpsili düşündürgen. Birinci, rəd qılınış səbəblik ademdə qəzəb, həsəd, açıqlanış, çəqimcilik, pişnəpasad, qayvət xorluq, qatarlıq ruhi halətlək kəp çıxıdı. Əgər rəd qılınış muvaffaq bir tərəf qılınmaganda, bu pasif keyfiyyatla keltirib çıxarğan yaman aqibətlər, burmulanğan ruhi halətlər psixikilik sağlamlığımızın düşməni bulub qalıdı. Abdur, rəd qılınışdan kelib çıxarğan bu pasif keyfiyyatların aldını eləş üçün tövəndəki qollanışçan iki usulunu tövsiyə qılğan. Birinci, öz özünüzni və başqalarını əyibləyidğan şu köz qarışlarınız bilən münazırlı şələyidğan bulun. Məsələn, bugün bir qancı dostlarınız jığılış qıbdu. Sizge xəbər qımabdu. Ətisi siz bunu anlığanda qatıq açıqlandınız. Xudu ular sizni rəd qığandək, sizni itirəb qımmağandək, sizni arıq amğandək keyfiyyatı buldunuz. Şu vaqtda aval şu dostlarınızı açıqınız geliş mümkün. Ularınki törlük yaxşı yaman işləri isiniz gelişi və bilib-bilmək bunu eğizinizdən çıxırıb etişiniz mümkün. Onun denkin özünüzü qatçığınız geliş mümkün. Aşındaqla bilən dost boğallığınız üçün, aşındaqlarını çoğun bilə gəldiyiniz üçün, siz muşu vaqtda özünüzü və başqalarını əyibləyidigan şu köz qaraşdırınız bilən münazırlı şəyləyidigan bulun. Ula neyim üçün mən xəvə qımağandı. Mən yaqından buyan nəhayət aldırış. Bir tərəfdən ögünüş qıvatı mən, yen bir tərəfdən üyümdikləyik qaravatı mən. Dostlarım mənə bu əhvalımını bilətdi. Şunaq bulğaşqa, bəzi vaqtda ula bilən məndişamıqa vaqtlarım bulğan. Demək, bəlkim ula məni aldıraş dəb oylağandı. Onu tənliq qınmaylı dəb oylağandı. Onu ixtiyara qoyvətəyli işlərini bir tərəf qıvasın dəb oylağandı. Mənim o şunaq münazir qığa vaqtının özdə, bəlkim rəd qılınış kəltürüb çıxan pasif keyfiyyatlardan qutlanışımız mümkün. İkinci, öz qımmətini əsləgi kəltürüş üsulu. Bunun da, adam özdəki artıqçılıqlarını cari qıldırış lazım.
Bunuğa dair Abdur muskul çekiniş kesliği girip durup olan bir yaşını misal alıdı. Bu yaş uzun müddetmiş ruhi keyfiyeti pasif halde turganlığı üçün etraftakiler onundan kaçkan, onu kabul kılmagan, onundan yiraklaşıp kalgan. Bunun bilen onunki ruhi haldada normalsizlik görülgen, hatta muskullarımı jigilip ketken, tekim ağırlap ketken. Şunun bilen davalaş jarayanda Abdur onun yüzde kandak artıçılık bağlığını baykaş kıytehligen. Bu yaş ten terbiye haberlerine nait kıskırgen. Hatta o muşu dünyadaki danlık ten terbiye çolbalarına ait varlık haberlerini bildigen. Demek muallim bunundan nait soğlanan hem yüzdenki muş bir ten terbiye programısı da muşu artıçılıklarını cari kıldırıp ten terbiye heveskarlarına muşu ayakta söz yapışık tehlip kagan. Bu elbette bir kaç katılık davalaştığın kim boğa iş. Destekli vaxt olsa bu yaş elbette bunu kabul kılamaydı. Ama kiyin ruhi halde de azraq özgürüş boğandın kiyin o yüzünün muşu artıçılığını sınap baqan. Nek meydan da sözlegen. Sözlegen vaqtta onunki ağızdan şölgeyle ekip duğan. Ama onun sözlegen vaqaları şunluk tertiplik, nait kaylıqlarlıq təsirlik boğaşqa meydandaki tamaşbılarının kızığın alkışıq erişken. Hem bir kanca ile onun din, siz kandak kılıp, muşuncula tepsili uçurgu erişe aldığınız deyip sorgan. Bu yaş, eğer sizde mi, muşu tentirbicilerde ya ki malum işe nisbeten bana okşaş kızkış boğan da, ula hakkında sözlügende ağızınızdan şölgeleriniz ekip gidiyordu deyin. Bunun bilen yüzünün geç ağızdan şölgeyi ekidigan yeter sterbini yüzü kubul kagan, bunu öz digendenki nayet yumurluk çıkan bu etraptiklerini tekim kaylıqan. Demek bunun bilen bu yaşınki esli gelişi nayet tiz boğan. Demek Abdur, muşu işki kolunuşan usul arqılıq, rətken kılınış sebebidin kilip çıkan pasif keypiyatlardan kutluğulu bulduğalığını təkidligen. İşkincisi, tənhalıq. Elbette, muvafiq boğan tənhalıq bizni boşluğa fırsatki iki kılıdu. Germaniyalik yazgıcı, Nobel Edebiyat Mukafat sahibi Herman Hesse, hayatlıq bizni her xil yolla bilen tənha kaldırış arqılıq özümüzgü yüzlendirdi o degen. Ama biz bu yedi devatkan tənhalıq bolsa, ademde psikikilik tosalığı peyda kıldıgan tənhalıq. Üzni halsırt ödüdüğan tənhalıqını görsüdü. Eğer bir adam bek uzun mezgil tənha yürüşkü künüp qasa, başkalar bilen alaqılışını xalımsa, o asta-asta etrafıdakilerin mevcutluğunu hisklanmayı kalıdı. Bundaq adam kıstı-kıstan yalğızcılık tuyğusuna çöküp kalıdı. Elbette, yaxşı görüş hissiyatı da mu mehrim kaldı. Bu adam için nayet korkunuşluq. Tənhalıq kesliği giripleri bolğalarda hamışlıq, təşvişlik, yürek, mene, kan tomur kesilikleri kilip çıkıdı. Bundaq da, tənhalıq kesildin kutluş için kanaklaş gerek. Birinci, rənglik közəynəkinizi elbettin. Rənglik közəynək bir adamın texem yaxşı adamla bilən uçuruşunu çəkləb qoydu. Məsələn, əgər siz közünüzə qarı közəynək taqıvasınız, ətrafdakı həmin nəsi qarı göründü. Şun siz dünyanı qaramtul kədəb düşünüb alısınız. Əgər siz qızıl közəynək taqıqan bolsanız, ətrafdakilərin həmisini qızıl kədəb düşünüb alısınız. Şun siz rənglik közəynəkinizi elbettib, ətrafdak şey ilə qaysı rəngdə bolsa, şu xul halatı küzdüb baxsanız, bəlkəm siz özünüzgə nurğun fürsətlərinin balığını hisqla alışınız mümkün. İkincisi, öz özünü çətki qıqış qılmışın tüqdüş. Adətdə tənhalıq kəsəki giribdar boğa adamlar köp caylardan qaçıdı. Bula, başqılar məni yəkləydü, köz gilməydü, çətki qaqıdı dəb oylaydı. Əməliyyəti bolsa, özünü özü çətki qaqbatqan buludu. Şun bula asla-asla başqılar bilən alaqı qılışını sınab baxısı buludu. Üçüncü, urun almaşdırıb fikir qılış usulü. Tənhalıq kesilibə adamlarda qarşı tərəfdən rəncidiğən, ihtiyat qılığan əhvallar köp uçuraydı. Şuna ulanın gəp sözlərgə alaydı səzgür bub gidiyordu. Muşu vaqtının üzdə biz özümüzünü qarşı tərəfdən urunu qoyub fikir qıb baxsaq buldu. Mən neyim üçün? Onun bu gibiye belki hapı bop gettim. Ondaq bolsa, mən onun orunu boğan bolsam kandak kılattım. Napalyon Hill, orun almaştırıp tepekir kılışını bilgende, meselelerge hakiki türlü yüzengili, hem de meselelerini negizden halkılıklı buludu. O çağda bütün dünya sızlan buludu, diyen iken.
Şunu biz oran almıştırıp fikir kılışını sınav baksaq buludu. Üçüncü psikikilik tosalığı bulsa, ayrılış, yani ayrılıştan kelep çıkılan zıxma. Biz bazı ayrılışlarına nisbetten çaresiz kalımız, amalsız kalımız şuna qo, turmuşumuzda bundaq peytten ait köp. Ama bu ayrılışlarının hemma adamın birliğen təsiri oxşaş bulmaydı. Məsələn, eğer bir öydü 5 balı bulsa, muşu 5 balınınki opsi yakı dadısı ölüp ketken bulsa, bu ayrılışınınki 5 balığa epildiğen təsiri oxşaş bulmaydı. Nemişka? Çünkü bu yada bizden muşu ayrılışka tutkan pozisyarımız, yüzünüşümüz oxşaş bulmaydı. Nurgullarımızda ayrılış təşvişi boğan boğaşka, köpinci vaqtta muşu yakıllarımızın ayrılığa vaqtta, muhim nesrimizin ayrılığa vaqtta uzun gıç əslimizgi kelenmeyimiz. Elbette bu bizden psikikimiz var ve bedenimizgi ziyanlıq. Ondaq bulsa, ayrılıştan peyda bulunan kalıp zahmesi bizge kandaq təsirlen etkildi. Birinci, turmuşumuzda üzülüş peyda kılıdı. Yani, aldınki turmuşumuz bilen, kiyinki turmuşumuz bütünlüğe oxşumğan halette buludu. Abdurbiyada, yoldaşdan ayrılıp qalan bir ayalını misal qalan, bula, toy qalandan tatip, muşu 20 yıl öy tutuş davamla, ər ayal işkisindeki münasibeti izcili yaxşı bop gəgənken, kız kışımı yakışken, şundaq boğaşka, her işkilsin nahaydı ruhluk, bula jildi bir qadım sayaydı çıkılıkken, her xil kız kışlar bakken hayatını nahaydı mənlik, ehmiyetlik ötküzdükken. Ama kiyin yoldaşı bir vaqada ölüp getibdi. Şunun denken bu ayal özününki əsildeki xoşalığını pütülle yoktubdu. Hatta uzun vaqtıca, özü eyni vaqtta şoğulundığan varlıq pahaliyyatla bilen şoğulanmabdu, kız kışının hemisini yoktub buyubdu. Demek bu ayalınki aldın kıtırmışı bilen kiyin kıtırmışı da üzülüş bub kaldı deyin gibi. İkinci, salahiyet meselesini keltürüp çıkırdı. Yani bir kısım kişiler bazı ayrılışlardan ve yoktuşlardan özünü yoktub buyub, onun yüzlenmezlik bu ağaçka bu yedi salahiyet meselesi kep çıkırdı. Meselen, belki tuyuqsız emilden ayrılıp kalan bir rehber. Yeni tuyuqsız, nait yaxşı boğan iş orundan ayrılıp qalan bir xizmetçi. Bula, özünün əsildeki salayetini hədidin ziyadı mühim bilbağan boğaşqa, hətta ulanı özünün familes orunu körbağan boğaşqa, buların ayrılığandın kenmüşü salayeti de özgülüş boğan vaqtta bunu qobıl qılamay qaldı. İsimizde buluş gerek ki, bəzi ayrılışlar biz üçün yaxşı başlanış buluş mümkün. Yeni bəzi ayrılışlar bizni üzüb yedildiriş üçün boğan buluş mümkün. Üçüncü, kişilik münasibətlik üzülüş. Bununla abdur acilişib getgen ər ayallardaki üzülüşünü misal qalan, məsələn, yaxşı ütübatqan bir ər ayallar məlum səbəblərin acilişib getgendin ki, bulada şu ər yakı ayalının uruq tuqalları, xizmətdaşları, dostları, hətta muşula arısında balı boğan bulsa, İki tarafki ayrım-ayrım bölüp verilgen balılar bilen boğan münasibetimi bir xil üzülüş bu kaldığan ehvallarını misal qalan. Əminiyyətdə bu mu bizde muş ayrılıştın peyda bulduğan bəzi zəxmələrininki nait eğilip etkiliğinin ifadisi. Yukarıki səlbi təsirlərinin aldın eliş ve onundan kutluş üçün Abdur bizge tövendiklerin tövsiyə qılıdı. Birinci, özünüzgi maskildiğan usul bilen azablarınızı sandır vetişini ügünün. Elbette bunun usulları nahayet köp, mesela bir kısım adamla azablarını jığlap çıkırdı, bazıla dede etip çıkırdı, yeni bazıla yembrıklı usulda çıkırdı deyendik. Elbette bu yerde devatkan usul, yüzüge maske gidek boşunuz usulları buluş gerek. Mesela bir kısım adamla özününki müşkeybiyatını jığla şartlık çıkagan bulsa, ola jığlap boğandayken rahatlanıp kaydedin orundan turalış mümkün. Ama yeni bir kısım adamla muşu jığlaşını üzük adet kılağan bolsa, bağınca muşu jığlaşınınki asardadan kutlanmay, bu eksice eğilip getiş mümkün. Şuna, bu usul bizden boşunuşumuzda yerden bir vatamdu, bir vatmamdu degelerini oyun alaydıgan det buluş gerek. Bunun için elbette ögünüşkü doğru keledu, üzlüksüz izlüşkü doğru keledu. Bütün insaniyetinin her kandak tırışlarının hepsi ahırk məqsədde ruhi cəhətdiki bəxtki erişi üçündür, deyib Sokrat. Şunu biz ruhi cəhətdiki bəxtki erişi üçün çoxun üzlüksüz ürünüşümüz lazım.
İkinci, yoktup koygan özünüzünü kaytırıp gelin. Məlum yoktuş ve ayrılışlardan keyin bazı kişiler burunqa oxşumaydıgan bulup kaldı. Burun yaxşı görüp kaldıgan işlerden kol üzdü, biz bayımızda kalan oxşar. Emdi bu işler kartta biz asla özümüzden burunqa haltı bilen hazırqa haltımızın seleştirip, qaysı haltımızını özümüz yaxşı görettik. Qaysı haltımız yaxşı idi, evzellik batdı. Muşulani asla dansıp köygendin keyin, çoxum şu yaxşı haltımızını əsləgi kəltiriş üçün tərəşcanlıq görüşdüşümüz lazım. Üçüncü, turmuşumuzda yüzbərgən şu tragediyələrinin əhmiyyətini izlən. Yüzbərgən işlərinin çoxum işki tərəflindəki buludu. Ayətliqnin əhmiyyəti namlıq kitabının avtoru Franklin, Momoydin ayırılıp çükülüşüp getkən bovayğa, Momoynin ölümünün əhmiyyətini izlətiş arqılıq, onun tüşkünlükten kutulvelişiğe yerden bəgən. Mesela 70 yaş kirgen bir bovay, momi bilen naid şatxoram ötküzgən 50 yıllık toy turmuşunu sözləb gelip ahırsta üyüzlamışı momi'nin kışıga ketküsü balığını etkan. Bunun bilen Franklin bu momay, bovayını asla yetekleş arqılıq. Eğer momay ölüp getmey, yüz ölüp getken bolsa, kandak akıbetlerinin kip çıkılgalığını his kıldırgan. Bu jarayanda bovay, eğer mey ölüp getken bolsam, momiyim bek kıyınlıp kaldı, bu tekhin bek azap çıktı, yüzünü yoktup koydu degen. Demek siz, hazır mı şu momiyiniz ölüp getken dinkin siz hayat kılıp, momiyiniz ne mi şu azapladan kutuldurup siz, bunun ehmiyeti müşahat emes mi o degen dinkin bu bovay oyla bakıp toğra. Del şundakken ondak bolsam, men, əhmiyyətlik yazsam, momiyim təxim xatırcam buldu ki, dəb asla çüşkülükdə qurulğan. Şunun qoxşaş, xəlaq maqal təmsillərdə deyilgindək, bir yamanlıqnın bir yaxşılıqı var. Biz şu yamanlıq kəndiki yaxşılıqını izləyəlsək, ayrılışdan kəlgən azablanın ziyniğa azraq uçuruşumuz mümkün. Tötincisi, vicdan azabı. Vicdan azabımı ədəmdə psixikilik tosalığı peyda qılamdı, dəb oylaşımız mümkün. Əlbəttə, müvafiq və layiqıda boğan vicdan azabı insan üçün paydılıq. Vicdan azabı boğaşqa, biz qılmışlarımızqa məsul buluşunu ögünümüz. Vicdan azabı boğaşqa, biz başqılağa ziyan seleştin özümüzün tartımız. Yaxşılıq qılğışla qatardın urun əlişki tırışımız. Vicdan azabı bolğaşqa biz xatalıqlardan özümüzni tartımız. Demek, normal halətdəki vicdan azabı biz üçün bir xil hərəkətləndirgüş güc. Lekin vicdan azabı eğirləb kəssə, o zəhərlik doğru oxşaydı. Rumi şundaq degen, çikidən aşqan hər qandaq bir nərsə zəhər. Əgər bir adam izcil vicdan azabının patqığı petib qalsa, buluvatqan işlərini mən kəltürüb çıxardım deyib davamlıq özünü əyiblisə, bu adamın hayatı azablı hayat, məğlubiyyətli hayat qayınıb qalıdı. Xuddi, xəlaq naqşlarda, vicdan mənən yaqamdan sıxdı, vicdan məni balağı tıxdı. Mən vicdandan nicadlıq təlisəm, barç pişkəllik vicdandan çıxdı, deyinərək. Abdur, vicdan azabını üç türgü bölüb düşündürgen. Bunun birincisi, uzun məzgilgicə həlq qılınmalıqdan bulduğun vicdan azabı. Buna nisbətən mən özəmdən aldığı gəgən bir misalını düşündürsəm, 40 nəticə yaşlar çağımızdır ki, bir ər müşu turmuşda və xizmətdə naiddi bir eğir besin qalışılığı üçün özünü məşu hara qırqılıq hipnozlar qoşunda qılış arqılıq, məşu xizmətdə mu ayrılıb qılış və ailəsizlikdəki nait zor besim əpkiliş qatarlıq işlərdə uçarıb olan kən, şuna məsələdə gəldi. Məşu cəriyəndə biz asla məşu özüge besim əkili vatqan işlərini rədkət tızdırış arqılıq. Bunun birincisi də məşu ixtisadi cəhətdə besim boğalığını etdi. Əməliyyət biz sırtdan tonuşmaz bulanın ixtisadi şəraitin naiti yaxşı. Bundaq bolsa, sizninki iqtisadi cəhətdən besim əkildiğən bərək keçirmişləriniz boğanmı pulıq münasibətlik deyib soruqa vaqtda. Bu, eyni vaqtda uqvatqanda təxminən bunundan 30 nəsillər burunka, yancıqda pul qanmağallıq səbəbədən bir savaqdışıdan 100 qoy pul soruqanka. Kiyin bu uqş pütəyik əcərliqda və xizmətki çıqqan dəstəbki məzgələrdə bulanınki maaşı
özünün oturmuşluğum yetişmeyip bu pulunu bir işe amalsız kaptım. Bu nait değil ki mesuliyetçen özünü bildiğin bir erken bu. Şunun bilen, kiyin oyulunup oyulunup bir mezgil unutup kaptı. Onundaki muş pulunu yüz koy kıpıraydıysa bununla vicdanı yol koymaktı. Kiyin savaqdaşlar yaklaş boğa vaqtının özünü muşunun özünü tatıp baramaktı. Onundan kiyin bolsa muşu vaqt ütüp zaten muşu iş uzrap ketkerlikten kanda kılışını bilenmey bir yaram bulup kaptı. Demek, aynı vaqtki azra kıyıncılık sebebinden kip çıkan muşu vicdan azabı bu adamda eğer muşu iqtisadi cihetki besimini keltirip çıkagan. Şunlar aslasta yetekleş arkalık hazır. Hatta kartsızdımı janıp durulgan pulları, maaşlarına ait yukarı muşunak bulganda, eğer siz hazır şu yüz koyunun oranını tuluklaşık doğru kese, az degen de neçbul evetsen buldu deyip karayısız desem, az degen de min koyu evetsen buldu dedi. Ondan bolsa siz azdan min koyu evetelim sizsem, elbette 10 min koyu evetelim ben de. 10 min koyu evetsem annem deyip kaldı, aynı vakitte benden pul sorgan bu koyu. Hem de makulaki basırak noçuluk bana muşunu köstü atadı deyip oylap kalmamdı dedi. Hoş ondan bolsa özünüz min koyunu normal deyip karaksanız, sınav baksanız da bulmadı mı? Sınav bakışını halamsız, eğer muşu kırzını tölübetseniz, siz belki mazurki naid yakışı boğan muşu iqtisat cahedeki aldığınızın huzuruna alışınız mümkün degen tehditini beğendinkin, edip kengi katımda kepti, telefonu gekipti o. Malım ben bek rahat olup gettim de. O savaqlışını tepeyip koşup, şuna savaqlışıqa muşu ehvalını samimilikten depti. Eyni vaxtı muşunak boğan, kengi hizmeti çıkandaki mesel, yeni qiyinlip kaldıyım. Onun adın kim bolsa vaxt uzurup gettik deyip sankanda kusuldu bir işini bilenmeyi kaldıyım. Ama hazır muş üzerimde muş bir yaramcılık payda kılış arkalık, ahırsta muşun bir üvetiş arkalık, sana bir minnettarlık bildiriş ve şu arkalık besimde kutluşunu oyladığım deyip min koy evetse o savaşı hayran kaptı. O inimdeyse, minin isimde mi çıkartka şuna kış bulgan mu? Lekin ise aynı vaxtı yüz koyuğa hazır min koy evetsem, min cazanı horluk tutmağın bulmaya deyip kubul kımmaptı. Kubul kımmağın deyken, sen bunu kubul kımsan, ben yeni vicda azabı tatıp kılmaya, ruhu ciheti besim eğilip gidirge. Degenden ki, karşı taraf ondak bolsa sizin hazır kaldığını ben düşündüm, buldum ben kabul kılay. Lekin sen biz taraflayı kel, ben sıklap koyu kelgende bunun işkimiz bildi xeşleriyle bulamdı o deyip kabul kıptım. Şunun denki naydı rahat olup kaptım. Demek, muşu uzun mezgirli geçe helik kılmağalıktan kipti çıkılgan vicdan azabı, Adem'de eğir boyu besin payda kıp koydu. İkinci, hayat kağıtçılarının vicdan azabı. Bunun nisbetten biz aldın kadınlık meslehette, bir meslehet ağıtçı kızının 9-10 yaşı vaxtıda yeni bir kız savaqdışı və bir qanç nəvrə tuqqaları bilən başlanğıçdan ki, oturuculuqda oqvatqanda soğu düşkülü berib, tuyuqsızmış üzülən bildi üzvatqan bir qızın ki, suda eqib ölüb qalqalıqı, qutluramaqalıq səbəbidin müşü vicdan azabı tatib, kim bu turmuşu da naid eğir elqib. Üzünü eyibləydiğən tuyuqsı küçüb ketkən boğaşqa namuab usula bilən üzünün cızalıqalıq doğrusu ki, misallarımız var, müşü misal bulalaydı. Hem de üçüncüsü, ayrılıştın kəygən vicdan azabı. Bəzi adamlar məlum amalsızlıq səbəbinin yaxın adamlardan, yaxşı gördüğün nərslərdən ayrılıb duruşqa məcbur buluş mümkün. Demək, muşuladı mı, muşu muvaqq batırıb qılmığanda, bu mu adamda bir xil psikiyalıq tosalığı payda qıb qoydu. Məsələn, xizmət səbəbinin, atanızdan, tuqqalardan uzun məzgil ayrılıb duğan bolsa, şulanın halıdan xəbər alamağalıq səbəblik özünü əyibləb, ruhi besin payda qıb qoyduğundan nurğun. Balırdın məlum məzgılı ayrılıb tuğallıq səbəbidin balırdı bəz iqizbəs məsələlər körlüyü vaqtda muşu məsələlərini qıbıl qılamay, özünün məsələsi eğilib gidiğən atanlam durğun. Xoş, ondaq bolsa, vicdan azabıdın kəyən qalib zəxmalarını qanda qalqılımız? Abdur bunun qatda tövəndikədək təkliflərini bərgin. Birinci, ünümlü kəcürüm soraşını bilvədiş. Abdur bu usuluna təvsiyə qağanda kəcürüm soraşının qədəm basıqışlarını tövəndikədək konkretlaşdırğın. Birinci, əbsusdan dağılıqını bildiriş. Əlbəttə, bu, başqaların keçirim soruş qartılığın. Yəni, işkisi oturusdur ki, məlum bir işqi nisbətən özününki əbsusdan dağılıqını eniq bildiriş. İkinci, keçirim soruqalıqını eniq edir. Muşunaq boğalıq üçün, mən səndən keçirim soraymən deyin gətini eniq deyiş. Üçüncü, qarşı tərəbdən səmimi əbu soruş. Bunun üçün mən sana bəzi könülsüz sənəmlə gəldiyim, şuna mininki, Səndən səmimi keçirim sorğun ba, sən keçirvəsən, mən yengiləb qılışım mümkün, müşün arzu qılmaya deyən qoxşar. Əmdə tövdüncü, qarış tərəbinin hissiyyətini müayələşdiriş. Həqiqətən, şu vaqtda sən azablandın, bir yerim buldun, həm ziyan qoçurdun, bu minin səbəbimdən.
Beşincisi, tuluqlan veriş ve vədisini bildiriş. Muşu səbəbdən, mən sənə yaqı roi cəhətdən, yaqı maddi cəhətdən tuluqlan verişini xalay mən, yaqı alanda yaxşı xəbər eləşini xalay mən. Bunun dünkün çoxum, özəmdən ki, vədisik əməl qılmən digən qoxşa səməmiyyət. Əm də altıncisi, itiraf qılış. Yəni, özdən ki, qarış tərəflən boğan yıqın münasibətini, əm muşu yuqarda deyilgən, muşu məzmullarının ki, naiddi çin cürgüdən çıxmat qalığını səməmi itiraf qılış. Muşundaq boğa vaqtda, Adem qarış tərəfinin kəcürümge erişələydi, həm vicdan azabıdan kildiğən tuyğunu azad qılı buludu, dəb qarğın. İkincisi, öz-özünü əpü qılış. Özünü əpü qılış üçün Adem özünü düşünüş gərək. Adem özünü düşəngəndə, özünün qımətinin nərdigini bilgəndə, özünü qıbıl qılalıqanda, andan özünü əpü qılalaydı. Şun bu, bək mühim. Özün qurbət etdiyin tərəfini qəbul qılış, həm qurbət etmədiyin tərəfini qəbul qılış. Mana bu özünü düşünüş kitabı. Adam özünü düşəngəndə özünün qılmışlarının kəndiki ehtiyaclarını biləlaydı. Ondan özünü qəbul qıla alaydı. Şuna vicdan azabı tartıbatqan hər bir aylan özümüzü düşünüşni, qəbul qılışni və keçirişni bilishimiz kerak. Bu musa bu zəhərin miqdarı eşib ketidu də vicdandan ağrınışqa toğri kep qaladı. 5-ci tosalığı bolsa, psixikilik köşeş. Biz, bəzdə bıravlarının kiçikin işqa həddədən ziyada inkas qaydırqalığını bilimiz və bək əyran qalımız. Əməliyyətdə, ula şu kiçikin işqa inkas qaydırqan bulmasının könüldə burun qışla yığılıb saxınıb qağan buluşu mümkün. Psixikilik köşeşinin tozqığı düşüb qağa adəmlə dəl və toğru hüküm çıxıramaydı. Ula hazır qışlağa burunqız zəxmələr bu üç müamil qıldı, muştan bilən ziyan tartıb qalıdı. Bununqa abdur, muşu işki yataqdaş, kəsibdaşınınki işlərdə misal qalğan. Muşu Beycanda, oqul bağan kəsib oxşaş işki sabaqdaş bir yataqni icarik ebbirli yatqan, ula bu jaryanda mücəzri qımət qarasıra oxşub getgən boğuşqa naid yaqın ötgən. Məlum bir vaqtda bulanın işitki bir aylən, Sırtqı çıxı gətkən vaqtda, qaytib kirəməgən vaqtda, qarış tərəfininki oğul dostunu yataqı əqirib, qondurub qağalığını bayqağan. Bayqağan dikən öz eniq digən, mən sənə bu qılmışını qıbıl qılanmay mən, şun bunun dinki məyək vaqtda yataqı adam əqirmə digən dikən qarış tərəfimi bunu qıbıl qağan. Əlbəttə şunun dinki yataqı adam əqirməgən. Ləkin, yeni bir tərəf olsa, Qarış tərəfininki muşu bir qıtımlıq işini qıbıl qılanmay, qayt-qayt oylısa, yerini toxtumay muşu yataq ədəm əkirməkçi vatqandak, əkirə vatqandak, özünü alda vatqandak muşundaq tuyğuz qılıb, bağanca muşu qarış tərəfdən naraz boğan, xüsur tapqan, aqvətdə işkisininki münasiyyətik təsir yetkin. Demək, bu yerə nim səbəbdən bol deyəndə, A xizmət dişi eyni vaqtda yeri, özününki yataq oyga başqa ayarlarını əkirgənliyi üçün Muşu azabını qəbul qılamay yol işini acırışıb getgənkən. Demək, bu ayalınki bu yerdə qıvatqını, elqi xizmətdişininki, yataqdışınınki bir qatımlıq ışıq açıq qıvatqan bulmasdın, bəlkə özünün burunqi tuyğuları arqılı qazırq ışıqı muamil qıvatqan. Şunaq bu qaşqa, onşalıqan işimu əksicə yoğunab getgən. Dəl muşunun qoxşaş. Demək, bu xil əhval qartda abdur tövəndiki təklif fikirlərini bərgən. Birinci, İçindeki zəxmələngən balını qucaqlab qoyuş. Üzünü his qılıb, zəxmələngən bala və onu zəxmələndirgən adam bilən sözləş, söhbətləş. İkinci, üzünü şu könülsüz işlərini unutub gedişə qarğılaş məcburlamay, diqqətini başqışlağa yötkəş. Altıncı ziyan, məğlub buluş. Kişilik həyatda məğlub buluşdan qutluq olmaydı, Məsələn, əgər bir kiçik bala bir qatımlıq yıqılıb gedişdən qorxub kəssə, o məngişini öğünə məsləq mümkün. Şunaqqı? Əmma balla nəhayət ümid var. Şunaq bu qaşqa ula qayt-qayt yıqılıb kəssimu, yeni ondan qıb məngişqə yüzünə aləydim. Şunaq bu qaşqa məngişini öğünə aləydim. Əgər, muşu vaqtda balala məqlubiyyət tuyğusaq petib qalsa, qandaq əhval buldu, o məngü məngəməsləq mümkün. Çoğla köpünç muşunaq əhvallaq uçurab qaldı. Məlum bir işdə məğlub bulsa, dəl burunq vaqtdiki məğlub bulğan tuyğusuqı petib qalib, qaydırdın başlaşqa cürət qılamaydı. Bu xil əhvalıqı qarda Abdur tövəndikidək təklif fikir verdi.
Birinci, özünü kollaydıqlarını baykaş ve onların kollaşını kolak geldiriş. Mesela, ticarette mağlup olan bir adam bək qoqup getse, qayt ticaret kılışını yakı başlaşını bilemezsek mümkün. Muşu vaqtta o, etraf etkiler bilen, obdaraq pıranışıp yakı küzdüb, şulanın arasında özünü kollaydıqan, özün maskildiqan adamlar bulsa şulan tep çıkış. Buna qadam çoxum çıxıdı. Eğer burun, Başqılar bilan həmkarlaşmanın yaxşı olmasının səbəbindən məğlub olğan bolsa, yeni başqa obyekt izləyə baxsa buludu. Çünki adamların hamısı bundaq maslaşmaydığan bulu verməydi. Əmdə ikincisi, kontrol qılamaydığan işləq əsləvəməsliq. Əgər bir adam, özünün ixtidarı yetməydiğən məlum bir işini qıvətdib, kin içinişliq məğlub olğan bolsa, özününki bu cəhətdə alayliliği və ixtidarı bulmay qalsa, bunu qıbıl qılış. Özünü düşünüb, özü qılalaydığan, qabiliyyətidigan işlərini qazıb çıxış. Bundaq işlərini vayıq yetküzüb qılış. 7-ci xil ziyan, 7-ci xil psixikilik tosalğı, özünü kəmsitiş. Adler, dünyadaki hər qandaq adamda özün tövən görüş psixikisi buludu. Bir adamın özün tövən görüş psixikisi onun tılıq tınıqı bilən birlikilidu. Hər qizmə bayboğalıqı, ya ki məlum bir işini vayıq yetküzüb qılalaqalıqı üçün, Özünü tövən görüş tuyğusu bulmaydığan iş bulmaydı, deyip qarğan. Hər bir adam özünün hayatıdaki tərəqiyyatlarına şahit bulalaydı. Hayat mənzillerinin texemi yüksəlişigə səbəb bulalaydı. O, özünün hayatını texemi yüksəldiriş üçün hərəkət bulalaydı. Əgər adamda özünü tövən görüş tuyğusu bulmasa, o əhvalda aqvat qandaq buldu. Məsələn, tuluq üçüncü oturu oxucularda Özünü kəmsitiş tuyğusu bulmasa, o, imtihanda texim yuqur nömrəlis üçün tırışa alamdı. Xizmətdə, məlum bir eyləndə, özün tövən görüş tuyğusu bulmasa, o, texim o, artıqçılığını cari qaldırış üçün tırışa alamdı. Əlbəttə, müvafiq boğan özünü tövən görüş tuyğusu insanlar üçün hərəkətləndirmiş güc. Əmma bu yerdə vatqanımız, özünü tövən görüş patxığa petib qağılan görüşdürdü. Abdur, Özünü tövən görüş tuyğusunun ifadələrini tövəndəki 3 nöqtəyə yığıncaqlaşdırğan. Birisi, bir qism kişilər özü uçurğan qiyinçiliklər aldıda sükut turvəlib, heç qandaq inkas bildirməy turdu. Bunu həll qilish uydu bulmaydı. Əməli məşğulatma elib barmaydı. İkincisi bolsa, özünü tövən görüş tuyğusunu içində saxlab yürüydü. Xırslağa, müşkidatlağa düşkəngəndə qaxşaydı, sarlaydı. Ya ki, məsələləgi düşkəngəndə onun yüzlənmək, əgib ütüb getməkçi buludu. Üçüncü xil ifadəsi bulsa, məmədən bulu veriş, bilərimən bulu veriş, üzünü yüksək urunqı qoyub baqa vuruluşuş arqılıb, üzünü tövən görüş tuyğusunu ispatlaydı, dəb qaraydı. Abdur yana özünü tövən görüş psixikisininki peyda buluşunun səbəblərini mündaq çöndürdü. Bunun birinci ameli təviyyət bilən çıxışamaydı. İkinci amel əmrahları bilən çıxışamaydı. Üçüncü amel ömür cübdü bilən çıxışamaydı, deyib qarğın. Abdur, özün tövən görüş tuyğusundan qutuluş üçün tövəndikdək usulların təvsiyə qılğın. Birinci, Adam aldı bilən təbiət bilən çıxışıb ütüş gərək. Avval təbiət üçün töhfə qoşuş gərək. Onunğa ata qılış gərək. Əcər sandırış gərək. Cəmiyyətə töhfə qoşuş gərək. Bunun bilən o, özü bilməyidigan, tunmaydigan adamlar və təbiət tərəfindən minnətdarlıq yaşıdı. İkinci, əmrahlar bilən inaq ittifaq ütüş gərək. Onların artıqçılıqlarını köprək görüş. Yetersizliklərini tuluqlaşar qılıq, özünü teximi yaxşı tərəfi qaldırış gərək. Üçüncü, ömür cübdü bilən həmkarlaşıda eniq ötüş lazım, həmkarlıq münasibət ormuş lazım. Abdurşun adaydı, ayıldə başqurucu kontrol qıqıc bulmaydı. Bəlkim, həmkarlaşıqçılar buludu. Əgər kontrol qıqıc bulub qalsa, bundaq ayıldə çoğun boğan oğul, yüzük bolğan eniqlimsi da xatalıq yüzbürüb quldu. O çoğun boğanda muştum zor, hükümran kişiye aylındı. Kəlgüsü də ömür cübdüge aram bəməydü.
Bundaq atanın alı çoğun boğan kızlarının erlək bəyən bahası intayın pası bulup erləni zulümünün simoli, hükümralıqının simoli, erişinin izişinin simoli dəb tonub qalıp, kəlgüsügə, toydurmuşuğa intilmeydiğən və qoğulğan bub qaldı dəb qarğın. Əgər ana kontrol qılğıcı bub qalsa, bundaq ayıldə çoğun boğan oğul pərzən məsuliyyətini üstlük ilişiroyi naidi zəib. Mesuliyet cihetki gitme kişiye ayınıp kaldı. O, ailenin yükünü meclisiye urup durup özüstek aldığın balı bulamaydı. Bara bara özünü apısıdak başvurup durduğun bir kızga ihtiyacı bulup kaldı, diyen. Bundak ananın alı çoğun bulup kalan kızla bulsa, naip kütüğür, tırnaqasıdan kerizeydiğen, tuxumdan tük ündürdüğen, yol dışı cepa tatıp bir nes tayarlap könlünü anmaqcı bulsa, şunun da mı kusur tapıdığun bulup kaldı. Onun nazardaki yaxşı nəsə, məngu kiyinki nəsə buludu, heç kimdən razı bulmaydı, onlar müaxırı harudu, taladı, andın bu qız bəxsizlik kirdabıqı berib qaludu. Şun bu yədə, hər bir adam özünün ömür cübdü bilən yaxşı həmkarlışını biliş gərək, deyib izahlağan. Demək, biz yuqarqıdək qolunuşcan usulla arqılıq, özümüzdeki psixikilik zuaqqamlani saqayta alışımız mümkün. Əgər, özümüzün bununla qurbi yetməyə qalsa, çoxum kəsbi xadımlardan məsləhət ilişimiz, ulanın davalışını qubul qılışımız lazım. Bu cəhətdə yarıb mütəxəssisləri rayonumuzdaki hər bir əylən üçün əla mülazimət qılışını xalayımız. Ağlıqın anlağı rəhmət, xəyir xoş.